Növbəti sujetimiz isə soyarkən gözlərimizi yaşardan qiyməti ilə isə cibimizi yandıran məhsul barədədir. Acı, amma cana faydalı soğandan demək olar ki, hər gün istifadə edirik. Mətbəxlərimizin vazkeçilməzi soğanın qiyməti son günlər kəskin artıb. Satıcılar bunu məhsulun az, tələbatın isə yüksək olması ilə əlaqələndirirlər. Kənd Təsərrüfatı Nazirliyi isə bildirir ki, məhsulun az olması ilin əvvəlində soğan ixracının kəskin artması ilə bağlıdır. Amma narahatlığa da əsas görmür. Əmin edirlər ki, qarşıdakı günlərdə qiymət yenə əvvəlki səviyyəyə enəcək. Elmar Əbilovun sujeti. Kisəsini 35 manat alın. Bəs əvvəl neçə alırdınız? Əvvəl belə alırdı 20 manat. 25 manat. Hər il qış mövsümündə soğan adətən 70-80 qəpiyə satılırdı. Elə Novruz bayramına kimi də bazarlarda bu qiymətə təklif olunurdu. Lakin bayramdan sonra qiymət kəskin qalxdı. 79 qəpiyə satırdı. Ondan sonra bayram yola verdi, 79-dan sonra qalxdı 1.20, 1 manata qalxdı, ondan sonra da 1.20-yə. Satıcılar soğanın qiymətinin kəskin artmasını, məhsulun az, tələbatın isə yüksək olması ilə əlaqələndirirlər. Bunun ənənəvi problem olduğunu, hər il bu vaxtlarda müşahidə edildiyini deyən ekspertlər isə bildirir ki, problemin kökü soğan əkininin düzgün idarə edilməməsindədir. Çünki əkilən məhsulun böyük hissəsi yazlıq sortlar olduğundan qışa qalmır. Payızlıq sortlar daha çox əkilərsə, təbii ki, onlar növbəti yaza kimi tələbatı ödəyər. Bu da bazarlarda qıtlığı aradan qaldırar. Digər məsələ isə bu məhsulun istehsalında kifayət qədər itkilərə yol verilməsidir. Bu da ölkədə soğanın ixtisaslaşmış saxlanıcı yerləri, xüsusən anbarların olmaması ilə bağlıdır. Biz zamanında istehsal olunan məhsulları tam itkisiz anbarlara toplayaraq il boyu əhalinin tələbatına yönəldə bilmirik. Burada ilk itki sahədə baş verir. Bilirsiniz ki, fermerlər soğanı torpaqdan çıxardırlar uzun müddət. Bəzən bir ay, iki ay onu alacaq darırlar və bu zaman torpaq əkin sayəsində qalaraq müxtəlif bakterial xəstəliklərə sirayətlənir. Soğan ümumiyyətlə tərəvəz məhsulları arasında təbii itki normalarına ən çox məruz qalan məhsullardan biridir və siz əgər toptan və pərakəndə satış yerlərində fikir vermişsinizsə, soğanı hər gün seçirlər. Xarab olanlarını, yumşalanlarını atırlar. Nəticədə o baş verir ki, bax bu itki soğanın maya dəyərinə təsir eləyir. Kənd Təsərrüfatı Nazirliyindən isə bildirirlər ki, məhsulun az olması ilin əvvəlində soğan ixracının kəskin artması ilə bağlıdır. Ölkənin soğana illik ehtiyacı 150 min ton olsa da, keçən il Azərbaycanda 235 min ton soğan istehsal olunub. Odur ki, ehtiyacdan artıq qalan hissədən 40 min ton ixrac edilib. Yanvar-fevral ayları ərzində soğan ixracı kəskin artıb. Əgər biz keçən illərin bu dövrdə 1200 ton soğan ixrac eləmişsə, bu illərin ölkədən 2 ay ərzində 7300 ton soğan ixrac, yəni 6 dəfədən çox olaraq ixracın həcmi artdı. Xüsusilə də bu 7300 tonun 5900-ü Türkiyəyə ixrac olundu. Biz əvvəllər heç vaxt Türkiyəyə ixrac eləmirdik. İlk dəfə Türkiyə o qədər kəskin həcmdə ixrac artandan sonra bu da bazarda müəyyən mənada bir süni ajitaj yaratdı. Ümumiyyətlə, Azərbaycan soğanın 2017-ci ildən başlayaraq dünya bazarına ixracına başlayıb. Xarici ölkələrdə bizim məhsula xüsusi maraq göstərir. Buna səbəb dünya bazarında soğanın 1 tonunun qiymətinin 400-450 dollar olmasına baxmayaraq, Azərbaycanın bu məhsulu 300-350 dollara təklif etməsidir. Çünki daxili bazarda soğanın 1 tonunun qiyməti 150-200 dollar arası dəyişir. Biz dünya bazarından daha aşağı qiymətə soğan istehsal elədiyimizə görə və artıq o ixrac bazarlarına tapdığımıza görə Azərbaycan bazarında soğan artıqlığı heç olmayacaq. Çünki hazırda Azərbaycan Bolqarıstandan, İraqdan, MDB dövlətlərindən belə artıq yeni bazar kimi də Türkiyədən ixrac ənənəsi formalaşıb. Yəni bundan sonra o istehsal olunan artıq məhsul bazarda yox, insanların əllərində yox, ixrac bazarlarına yönələcək. Bütün bunlara baxmayaraq Nazirlikdən əmin edirlər ki, qarşıdakı günlərdə bu məhsulun qiyməti yenə əvvəlki səviyyəyə enəcək. Necə deyərlər, artıq yaz gəlib, soğan da bitəcək. Beləcə, bugün də bizə ayrılan vaxt.